Fransa'dan Xankendiye gönderilen ve bu seher Ermenistan'ın paytaxtı İrəvandan yola düşen dırnağarası humanitar yardım Laçın sərhəd buraxılış məntəqəsi yaxınlığına çatıb. Ermənistan mətbuatında yayılan xəbərlərə görə bugündən Kornitzorda humanitar yardım məntəqəsi fəaliyyətə başlayıb. Yük karvanı müşayiət edən Paris meri An Hidalgo və nümayəndə heyəti Ermənistan rəsmiləri Xankendidəki qondarma qurumunun üzvləri ilə görüşüb. Ətraflı sujetdə. Rəsmi Paris Niger'de Afrika'da ezilən burnunu hələ də Ermənistan vasitəsilə Cənubi Qafqaza soxmağa çalışır. 30 il üstü örtülü, son 3 ildə isə Ermənistana və separatçılara açıq-aşkar dəstək göstərən Fransa, gəh Azərbaycan-Ermənistan sülh danışıqları prosesinə müxtəlif yollarla müdaxil etməyə çalışır, gəh Milli Assambleyasında anti-Azərbaycan qətnamələr qəbul edir, gəh da rəsmilərini İravana dırnaqarası erməni soyqırma abidəsi qarşısında timsah gözyaşları axıtmağa göndərir. Fransanın son sərgüzəşlərinə gəldikdə, Macron hakimiyyəti BMT Təhlükəsizlik Şurasındakı mövqeyindən istifadə edərək, Ermənistanla və Xankəndidəki separatçılarla birgə Qarabağın erməni sakinlərinin humanitar fəlakəti adıyla bəsit məzmunlu şounu siyasiləşdirməyə, Azərbaycan əleyhinə qərəzli qətnamənin qəbuluna çalışır. Rəsmi Paris hazırda qlobal müstəvidə gedən müharibə fonunda Cənubi Qafqazda maraqlarını möhkəmləndirmək niyyətini güdür. Hazırda isə biz görürük ki, Ermənistan və Fransa ciddi şəkildə yeni təhlükəsizlik şurasında müzakirələrin keçirilməsini istəyir və eyni zamanda bu humanitar yükləri göndərməklə həm də Fransa öz iştirakını bölgədə inkişaf elətdirir. BMT Təhlükəsizlik Şurasının Laçın yolundakı vəziyyətə dair son iki iclasının uğursuzluqla nəticələndiyini görən Fransa, indi də yeni həmlə edərək Laçın yolu vasitəsilə Xankəndiyə yük göndərir. Həm də qatı ermənipərəst mövqeyi ilə tanınan Paris meri An Hidalgo'nun müşayiəti ilə. Paris meri Ermənistan rəhbərliyi ilə sıx əlaqədədir. Ən yaxın adamı müavini isə Fransada erməni təşkilatlarının koordinasiya şurasının rəhbəri Jean-Marc Arataronyanın qızı Anuş Taronyandır. Bundan başqa Paris merinin Ermənistan rəhbərliyi ilə sıx əlaqədə olmasının sübutları da mövcuddur. Belə ki, 2015-2018-ci illərdə Paris meri An Hidalgo Ermənistanın o vaxtki prezidenti Serj Sarkisyanla 4 dəfə görüşüb. Bu aspektdən də indi Paris'e daxil olmaqla Fransanın bir sıra regionlarının rəsmi Bakının razılığı olmadan belə bir təşəbbüslə çıxış etməsi, həm də bunu Ağdam-Xankəndi yoluyla deyil, Laçın yoluyla həyata keçirməyə çalışması açıq-aşkar təxribat cəhdidir. Yaxşı olardı ki, Paris'in meri çirkab və üfunət içində olan Paris'in küçələrinin təmizlənilməsi işinə diqqətini ayırsın və regiondan çox uzaqda Qafqazdakı proseslərə müdaxilə etməsin. Ağdam-Xankəndi marşrutu üzrə Azərbaycan Qızıl Apara Cəmiyyətinin humanitar yüklər göndərməsi də nümayiş etdirir ki, Azərbaycan burada haqlı və ədalətli mövqedən çıxış edir. Paris'in və İravanın humanitar yük göndərməsi tamamilə qəbul olunmazdır. Ekspertlər hesab edir ki, Ermənistanın və Fransanın eləcə də Qarabağdakı separatçıların erməni sakinlərimizin hüquq və təhlükəsizliyi üzərindən etdiyi manipulyasiya, onların Qarabağın erməni sakinləri adından Azərbaycan Qızıl Aypara Cəmiyyətinin göndərdiyi humanitar yükdən eləcə də logistik baxımdan daha əlverişli olan Ağdam-Xankəndi yolundan imtina etməsi onu göstərir ki, nə Ermənistan hərbi siyasi rəhbərliyinə, nə də onun havadarlarına Qarabağdakı erməni sakinlərin gələcək taleyi zərrə qədər də maraqlıdır. Baş verənlər fonunda Fransa Prezidenti Emmanuel Macronun Prezident İlham Əliyevə zəng etməsi də təsadüfi deyil. Telefon danışığı zamanı Macronun qaldırdığı məsələlər Prezident İlham Əliyev tərəfindən yetərincə cavablandırılıb və Azərbaycanın mövqeyi tam ifadə olunub. O ki qaldı, Fransa Prezidentinin Azərbaycan və Ermənistan arasında normallaşma prosesinə dırnaqarası töhfə vermək niyyətinə Qarabağ Ermənistanın ürəyidir kimi yöndəmsiz bir bəyanat verərək açıq şəkildə birtərəfli mövqeyi nümayiş etdirən Prezident Macronun simasında bu ölkənin rəsmilərinin qərəzli, təhqiramiz açıqlamaları, beynəlxalq ictimaiyyəti çaşdırmaq cəhdləri nəzərə alınarsa, Macronun bu açıqlaması olduqca gülünc səslənir. Pərvin Muradzadə, ATV Xəbər.